gedir, 6 ay müharizə heç nə yoxdur. Nə gəldi, nə başlarında kaska var, nə bir şey var. Bir hansın diye de kondura onda. Bak bu bak bu. Yol kasıblar. Səkinə nətə düzəldi bilərsə. Buradan su axır. Yolun ortasına. Göl məkə. Bu da yolların inkişafı. Yox, su olubdur, nə gündəsə. Ay, ay, ay.
Orada da sınıf var.